Salam, hər vaxtınız xeyir olsun. Yenidən NTV neyefirindən sizinlə görüşəcəyəm. Dünya gündəmində baş verən ən maraqlı səhiyyə xəbərləri ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Xoş gördük. Mən də sizi salamlayıram və keçid alıram xəbərlərimizə. Sarkoidoz ağciyərlər, dəri, gözlər, ürək və sinir sistemində daxil olmaqla bədənin bir çox orqanına təsir edən nadir və xroniki avtoimmun xəstəlikdir. Xəstəliyi təsirləmiş toxumalarda granuloma adlanan kiçik iltihab hüceyrələrinin meydana gəlməsi ilə xarakterizə olunur daha çox Sarkoidozun yaranma səbəbi hələ tam məlum deyil. Xəstəliyin genetik cəhətdən həssas şəxslərdə bakteriya və ya virusa qarşı anormal immun reaksiyası səbəbindən yarandığı da ehtimal olunur. Sarkoidoz bütün yaş kateqoriyalarında görünə bilər, daha çox 20-40 yaş arası qadınlarda rast gəlinir. Bu xəstəliyin simptomları təsirlənmiş orqanlardan asılı olaraq geniş şəkildə fərqlənə bilər və güngürdən şiddətə qədər dəyişə bilər. Ümumi simptomlara öskürək, nəfəs darlığı, sinə ağrısı, yorğunluq, çəkitkisi, oynaq ağrısı, qızartı, yanma və ya bulanıq görmək kimi göz problemləri daxildir. Xəstəliyin diaqnozu qan testləri və təsirlənmiş toxumanın biopsiyasının birləşməsinə əsaslanır. Xəstəliyin diaqnozunun qoyulması çətin ola bilər, çünki simptomları digər xəstəliklərlə demək olar ki, oxşardır və konkret diaqnostik test yoxdur. Ə təşəkkür edirəm Günay, maraqlı və faydalı məlumatın üçün. Davam edirik növbəti xəbərimizlə. Avropa İttifaqı zəlzələlərdən zərər çəkən Suriyaya humanitar yardımın sürətlə çatdırıla bilməsi üçün humanitar yardım təşkilatlarının Avropa İttifaqına üzv ölkələrinin milli orqanlarından qabaqçadan icazə alma tələbinin ləğv edildiyini açıqlayır. Baçıqomada Avropa İttifaqı Şurasının humanitar yardımın sürətlə çatdırılmasını asanlaşdırmaq üçün bu əlavə düzəlişin qəbul edilməsinə qərar verdiyi bildirilib. Məlumatda qeyd edildi ki Ki, Avropa İttifaqı bu düzəlişlə humanitar təşkilatlara humanitar məqsədlər üçün mal və ya xidmətləri köçürməsi və və ya təmin etməsi üçün Avropa İttifaqı üzvü dövlətlərin milli səlahiyyətli orqanlarından qabaqçadan icazə almaq tələbindən imtina edib. Təşəkkür edirəm. Davam edirik. Hoşbəbəklik və sağlamlıq bir-birinə bağlı faktorlardır. Bu faktorları paralel saxlamaq elə də çətin deyil. Qəhvə sevərlər hər səhər adət etdikləri qəhvə içmək vərdişini tərk etməli, isti duş, yağlı kəsmi və digər zərərverici adətlərdən uzaq olmaqla sağlamlıqlarına qovuşa bilər. Tədqiqatçıların fikrinə görə insan yuxudan oyananda 1 saat sonra bədən stress hormonunu kortizol istehsal edir. Bu hormon bədənin oyanmasına və gümrah olmasına da şərait yaradır. Kofey və digər zərərvericilər bu prosesə mane olur. Məsələn, kofedəki kafein kortizolu bloklayır və bədənin təbii oyanmasının qarşısını alır. San Fransisko universitetində aparılan tədqiqatlar zamanı məlum olub ki, bel fəqrəsinin düz olması beyinə oksigen axınını 40% artırır. Bu da sağlam yaşamaq üçün vacib sayılan faktorlardan biri hesab olunur. Mhm, faydalı məlumat idi. Edir. Təşəkkür edirik. Günay davam edirik. Növbətə xəbərimizlə. Rusiyada baş verən hadisə ginekoloqları şoka salıb. Belə ki, müayinələr və analizlərdən sonra 5 yaşlı qız uşağında cinsi infeksiya aşkarlanıb. Həkimlər infeksiyanın uşağa atasından ki, keçməsindən şüpheleniblər. Analizdən sonra məlum olub ki, infeksiya qız uşağına atasından keçib və atada bu infeksiya bir neçə aydır ki, mövcuddur. Və məlum olub ki, uşaqla atanın geyimləri eyni paltaryant maşında, eynində yuyulub və bu zaman mövcud infeksiya uşağın paltarına ötürülüb. Paltardan istifadə edən uşaq bu infeksiyaya yoluxub. Ginekoloqların tövsiyəsinə əsasən, bu kimi halların baş verməməsi üçün uşaq paltarları ümumiyyətlə ayrıca yuyulmalı, sonra mütləq tülənməlidir. Əlavə olaraq paltaryuyan maşının test-test dezinfeksiya edilməsi də vacib şərtlərdən biridir. Məncə də. Təşəkkür edirəm xəbərin üçün. Davam edirik. İranın Zahedan şəhərində həbs olunan gənc etirazçılardan biri İbrahim Reqinin ölümü ilə bağlı yeni təfərrüat açıqlanıb. Rəsmi mənbələr 24 yaşlı etirazçının döyülmə nəticəsində öldüyünü açıqlasa da, bəzi fəallar onun bir müddət həbs olunduqdan sonra azadlığa buraxıldığını, yenidən siyasi mövqey bildirməsinin ardındancə isə bu dəfə polis idarəsində hücumam məruz qalaraq dünyasını dəyişdiyini bildiriblər. Buna başqa İbrahim Reqi Zaydan şəhərində baş verən qanlı cümə hadisələrindən sonra yaralılara yardım edib ötən sentyabrın 30-da Zaydanda etirazçılar nümayiş keçirən zaman polis qüvələri onlara atəş açıb. Rəsmi statistika əsasən həmin günlər 35 nəfər də öldürülmüşdü. Müxaliflər isə azı 100 nəfərin qətldə yetirildiyini diqqətə çatdırırlar. Mhm. Növbəti xəbərimizə təqdim edirik. Almaniyada hərbi xidmətə müntəzəm çağırışa lüzum yoxdur. Bu barədə Almaniyanın kansleri Olaf Scholz müsaitbəsində deyib: "Hərbi mükəlləfiyyət 12 il öncə ləğv edildi və Almaniya silahlı qüvvələri peşəkar ordu sisteminə keçib. Bu səbəbdən hərbi mükəlləfiyyətə qayıtmağın mənası yoxdur." deyə kansler bildirib. Qeyd edək ki, əvvəllər Almaniyalı gənclər ordu ilə alternativ xidmət arasında seçim edə bilirdi. Olaf Scholz özü də 1984-cü də qocalar evində alternativ xidmət keçib. Almaniyada ümmi hərbi mükəlləfiyyət 2011-ci il e, iyunun 1-də ləğv edilib. Üstündən 12 il keçdikdən sonra silahlı qüvələrin rəhbəri bunu səhv qərar adlandırıb hərtə ölkədə hərbi xidmətə çağırışın bərpasıyla bağlı ciddi müzakirə və ya siyasi təşəbbüs müşahidə olunmur. Təşəkkür edirəm Aynur xəbərin üçün. Belə hörmətli tamaşaçılar, bu səçə çatdıracağımız sonuncu xəbər idi. Sağ olun, salamat qalın. Hələlik.